Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Ev yerləşir Sabunçu rayon Zabrat Məştağı yolunda. Məştağı qəsəbəsinin giriş hissəsində Bravo və Araz Marketə və mərkəzi yola yaxın məsafədədir. Ümumi 40 kvadrat torpaq sahəsindədir. Bir otaqdan ibarətdir. Bura giriş hissəsi. Ev bir otaq, mətbəx, hamam və sanitar qovşaqdan ibarətdir. Girişdə sol tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Sol tərəfdə mətbəx və burada bir otaq. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. İmumetr kvadrat torpaq sahəsində inşa olunub. Qiyməti 28 min manat. Real alıcıya endirim mümkündür. Mərkəzi yola da yaxın məsafədə yerləşir. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.